Bugün Azerbaycan'da ve Ermenistan'da bu danışıklar prosesiyle bağlı açık deyirəm. Çok ciddi şekilde Rusya hem Ermenistan'da hem Azerbaycan'da hükümet dersine cahd edilir ve kuvvetlerin kaldırması deyir. O kuvvetlerin de dini, etnik, regional separatizm adı altında kuvvetleri kaldırır. Yani bugün içinde o Ruben Vardanyan'ın orada gelmeyle apardığı adımlar, prosesler, gedişatlar ve daxildən bizde kaos olmalıdır ki, mühim kuvvetler mərkəzdən qaçma sistemini kurmalıdır, dövlətçilimizin zərbə vurmalıdır. Yani bu dövlət için, bu münasibət için biz tənqid edə bilərik, ama bugün biz milli dövlət qururuq. Bugün bizim milli dövlət qurmayana qədər millətini sevən, millətinin tarixini bilən, millətinə saygısı olan, dövlətini sevən, millət dövlətçiliyi hər şeydən üstün bilən milli qüvvələr, dövlət üçün ölüb öldürməyə hazır olan, torpağı üçün, vətəni üçün olan qüvvələr üçün yeni bir mühit yaran. Çünki biz şuuran bizim yeni bir bütövlüyümüz çıxır. Bizim bütöv Azərbaycanımız çıxır. Bizim ərazi bütövlüyümüz ortalığa çıxır. Bizim nəyimiz varsa bir-birimizin qədrini bilməyimizə, vətəni sevmə, bizim qarşı durmaya yox. Biz fikirlərimizi deyib, ama bizim hər şeyimiz ondan ibarət fikirlərimiz ki, müstəqil dövlət quraq. O dövlətin qurulmasında bütün bu cür korrupsiyanın getmək olmaz. Yani, üzr istəyirəm, Fədrəddin bəy, sizin də, mənim də ürəyim o qədər doludur ki, bir saat azdır, bəlkə də 3 gün, 4 gün dayanmadan danışa bilərik Naxçıvandakı problemlərdən, Azərbaycandakı problemlərdən, ama vaxt da biraz məhdudiyyətimiz vardı. Siz təsəvvür eləyin. Söhbət ondan gelir ki, Naxçıvanın Maliyyə Naziri 144 milyon manat mənimsəmədə tutulubdur. Mənimsəmədə bu nə qədər pul edir? Bu Azərbaycanın Naxçıvan büdcəsinə ayırdığı, Naxçıvana ayırdığı dotasiyanın yarısı qədər deməkdir. O adicə bir dənə məmur, belə deyək, Dövlət Gömrük Komitəsinin, Naxçıvan Dövlət Gömrük Komitəsinin maliyyən o şöbəsinin müdürü 136 milyon manat mənimsəyibdir. Bunlar hələ utanmadan o rejimi dəstəkləyirlər və hesab edirlər ki, Mikhail Cabbarovdan onlar daha yaxşıdırlar. Niyə? Çünki onlar daha yaxşı o mənimsəyirlər, daha yaxşı yeyirlər, daha yaxşı darmadağında adırlar. Yəni, söhbət bir məmurun büdcədən uğurladığı o pulun miqyasından gedir. Yəni, siz təsəvvür eləyin. Naxçıvanın büdcəsi, prezidentin deməyindən belə çıxdı ki, Naxçıvanın büdcəsi haradasa 400 milyon dollardır. Da, yəni manatdır. 400 milyon manatdır təxminim haradasa. 300 milyon almışlar, 330 milyon bu da almışlar. Əvvəllər 450 milyona da olmuşdu, 420 milyon da olmuşdu, 330 milyon, bəli. 144 milyon və üstəgə 136 milyon. Haradasa edib büdcənin yarısı. Elə, yəni buradan ayrılan datacağımızı əldə et. Yox, yəni büdcənin 300 milyon ayrılır. Mən elə həmin pullar edirəm. Hə, bəli. Naxçıvanın büdcəsinin hardasa 70% deməkdir də bu. Naxçıvan büdcəsinin 70%-ni təkcə 2 nəfər deyib. Elə. Amma bunlar da kiçik fiqurlardır. Gör indi o deməli edər və burada nə qədər yanacaq ayrılıb. Naxçıvanın nə qədər yerli resursları var, hamısı getiriblər şəxsi öz mülkiyyətinə. Oranın suyu, qazı, nə var, hamısı öz əllərində. Nə qədər Azərbaycandan kvota alıb, yanacaq ayrılıb, hamısı bunların özünü nəzər. Dövlət səviyyəsində satılmayıb ki, ayrı-ayrı mafiya səviyyəsində, qüvvələr səviyyəsində bütün hamısı onlara yavrulub, bütün hər şey. Naxçıvanda tikinti quraşdırma işləri, Naxçıvana idxal olunan malların bütün gömrüklərdən rəsmi olaraq kompüterlə o Azərbaycan idxal olunan malların mal dövrəsindən Türkiyədən rəqəmləri çıxarsınlar, qoysunlar ortalığa, fərq çıxacaq ortalığa. Ticarət dövrəsi ilə bağlı, əlaqələrlə bağlı. Və Naxçıvan sisteminə bu yol hamda olmuşsa qaçaq yol. Yəni buradan oradan bazadan mühim qüvvələri buradan gəlmə İranlı Naxçıvanlı böyük bir şəbəkə çıxacaq ortalığa və bunun da istəyir təhlükəsiz xidməti təviyyəsində, gömrü səviyyəsində mən bir araşdırmadan sonra çıxar. Bizim apardığımız mübarizə odur ki, büdcə vəsaitləri yerinə qalsın, normal vəsait olsun, normal orada yerlərdə işlər açılsın, cəmaat ora-bura gedib, Türkiyənin də gedib orada hambalçılıq eləməsin, orada küçə bazarlarda olmasın, İranda gedib növbələrə durmasın, vəziyyətdə normal bir şərait yaradılsın, cəmaat orada elini obasına bağlı olsun. Muxtar Respublikada nə qədər gəlir sahələri varsa, ayrı-ayrı məmurları yox, dövlətin nəzarətində keçinmək lazımdır. Yəni orada, burada istəyirəm ki, insanlar burada biz dövlətin müəssisəsində işləyirik,
bizim onlara kul kimi işletmesinler. Ve iti kurdu getirdi, orada kürdü mürdü getirip, onları bize adam yerine koymurdu. Ben o taraf vakti keçen dora, çoklarını onları hiç böyle adam kimi koymurdu. Kokuları gelirdi, ben idicanimden orada çöre yemirdim. Yani siz, şimdi gelip onlar burada at oynadı. Bizim cemaat orada sındırıplar. Yani bizim yani insanlarımız orada. Siz de bunu biraz daha aydın şekilde diyelim ki, sonra bizim bu sözlerinizden aleyhinize istifade edirler. Azerbaycan aleyhine istifade edilir. Yani söyledi, ben al Azerbaycan aleyhine, ben ya, o şey, Türkiye'de de, Türkçe kanallarında da, Türkçe siyasetçilerine de müracaat etmiştim. Ben Kuzey Kıbrıs Türk Cumhuriyeti'nin prezidentinden görüşenden sonra açık televizyoda da fikrim. Ve dedim ki, Türk dünyasının kapısı Naxçıvan'dır. Evet. O Naxçıvan'ı milli kubbelerimizin oradan didercin salıblar. Evet. Orada sanki öyle bir ki, oradan öyle bir şerait yaratıblar ki, orada Ermeni baskısı, Rus'un baskısı, orada bir gelecek transit yollar, orada şarkın kapısı, Türk dünyasının kapısı, orada milli ruh yoktur. Ve orada gelen, giden bütün alakalar, oranı serbest bir bölgeler, oranın iktisadi bakımından yatırımlar olsun, geniş geliş olsun, o kadar güçlü bir sistem olsun ki, ama modeli gelecekte Qarabağ'da onu ele koy, cemaat yatırımı atsın, serbest bölge olsun, normal cemaat işleyebilsin, alakalar genişlendirilsin, büyük bir dövrü olsun, Azerbaycan'ın normal iktisadi sisteminde normal bir mühit yaransın. Yani bilirsiniz, o mühiti halkı kaytarmak lazımdır. Halk oradan çıkıp gidip, halk elinden, obasından kapıları bağlayıp çıkıp, ben oralıyım, canım yanır. Oradaki insanların yaşam tercihine, oradaki insanların, ona göre Türkiye'nin özünle de bağlı bütün alakalarda. Bu boyda gelirik, gidirik, Türk dünyası deyirik, Türk devletlerinin temel prensiplerinden biri olmalıdır ki, normal insan haklarının korunmasına, normal bir demokrat hakkının, adaletin korunması, normal bir azad ticaret pazarının olmasına bağlı. Yaxşı, Türk dünyasıyla alakalarımız var, Türkiye'yle bizim aramızda ithal vericiler aradan kaldırmalıdır, normal yaşam. Türk dünyasının özü seçkidi, adaletli yanaşmak lazımdır, Avrupa'dan oradan buradan gelince, Türk dünyası yara ortak bir seçim sistemi koyulmalıdır, yaşam tercih. Türk devletlerinin ve Türk toplumlarının örneği olacağı yaşam tarzını koymalıdır ki, Türk halkı burada necə müstəqil yaşayır. Ömür boyu 100 illerdir ki, biz müstəmləkə altında yaşayırız. Bizi kırıblar, dağıdıblar, indi biz öz-özümüzə düşmənçil edirik, deməli biz özümüzdə ölürük. Deməli biz hələ milli dövlət quranmamış. Kim incir incisin, kim incir incimesin. Mən insan hayatta bir daha yaşayır. Yani bu münasibətlərdə o kadar vəziyyəti, mən o kadar acın ağlacı ki, neçə illərdir ki, orada insanlarımız gözyaşı dökür. Neçə illərdir ki, deyə bilmirlər. Bütün ziyalılarımız sındırır. Bütün insanlarımızın, bütün siyasilərimiz, bir siyasi mühit yoxdur orada. Yani cəmiyyətimizdə baxışının bağlı, halbuki Naxçıvan Azərbaycan üçün o boyda milli kadrlər yerləşdirən, o kadar güclü bir milli əvvəl übəsi olan didərcin salıblar. Sanki Dağ Yunus'un dövründəki Asafçı o əfsanası kimi qeyb olub Naxçıvanın cəmaati. O boyda zülmdən insanlarımız qeyb olub. Elə bir ki, Asafçı əfsanası bugün Naxçıvanda reallığa çevrilir. Yani ona görə ürəyim yanır.